Pəhrəm Bağırzadənin vəziyyəti ağır, stabil olaraq qalır. Sadəcə gözləyirik. Bunu oxu azı açıqlamasında əməkdar artist Pəhrəm Bağırzadənin həyat yoldaşı Şəhla Bağırzadə deyib. O bildirib ki, həkimlər əllərindən gələni etsə də, hələlik yaxşılaşma yoxdur. Təəssüf ki, Pəhrəmin vəziyyətində heç bir müsbət irəliləyiş yoxdur. Vəziyyəti əvvəlki qaydada ağır olaraq qalır. Həkimlər bir müddət gözləməli olduğumuzu deyir. Müalicənin gedişatı ilə bağlı konkret nəsə demək üçün çox tezdir. Xatırladaq ki, Azərbaycanın əməkdar artisti Bəhrəm Bağırzadə koronavirus infeksiyasına yoluxub vəziyyətinin kəskin pisləşməsi səbəbindən iyunun 13-də Mərkəzi Gömrük Xəstəxanasının reanimasiya şöbəsinə köçürülüb. Bəhrəm Bağırzadənin müalicəsi birbaşa Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın nəzarətindədir.